Sumqayıt Perinatal Mərkəzdə 17 noyabr Ümumdünya Yarımçıq Doğulmuş Uşaqların Günü münasibəti ilə tədbir keçirilib. Bildirək ki, bugünün qeyd olunmasına 2009-cu ildən başlanılıb. Bugünü qeyd etməkdə, ictimailəşdirməkdə məqsəd ictimaiyyətin, cəmiyyətin buna diqqətini cəlb etməkdən ibarətdir. 2015-ci ilin yanvar ayından Azərbaycan Respublikası digər inkişaf etmiş ölkələrdə olduğu kimi diri doğulma meyarlarını dəyişərək 28 həftədən 22 həftəyə keçirib. Əlbəttə ki, bu çox təqdirə layiq hallardan biridir. Respublika ərazisində 3-cü səviyyəli doğum-doğma yardım müəssisələri yaradılmışdır ki, bunlardan da biri Sumqayıt Perinatal Mərkəzdir. Sumqayıt Perinatal Mərkəzdə perinatal konsepsiyanın bütün həlqələrinə cavab verən struktur bölmələri fəaliyyət göstərir. Hamiləliyin patologiya şöbəsi, neonatal reanimasiya intensiv terapiya şöbəsi, yarımçıq və xəstə yeni doğulmuşların müalicəsində məşğul olan şöbəmiz və katamnestik izləm xidmətimiz. İcbari tibbi sığortanın tətbiqi ilə bağlı əlaqədar olaraq bütün tibbin bütün sahələrində olduğu kimi perinatal xidmətin də qarşısında icbari tibbi sığortanın tətbiqi geniş imkanlar açır və bugün Sumqayıt Perinatal Mərkəz təbib tabiliyində olan dövlət müəssisəsi kimi perinatal xidmət göstərməkdə əhaliyə əlindən gələni eləyir. Bugün mərkəzimizdə nəinki Sumqayıt əhalisinə, eyni zamanda regionlardan da perinatal xidmətə ehtiyacı olan pasiyentlər qəbul olunur. Bugünkü bu əziz gündə bütün perinatologları, bütün neonatologları təbrik edirəm, hamısına uğurlar arzulayıram. Bildirək ki, Sumqayıt Perinatal Mərkəzdə vaxtından qabaq dünyaya gələn körpələrin həyatda qalması üçün hər cür şərait yaradılıb. Rəhmiyyə Hüseynova, Şəmsdan Fikrətli, Elbrus İsmailov, Dünya TV.